Ama dedi ki, qabağa çəkməyin dal adamları. 100 ilin sözünü deyib. İndi belki Ayaz Arabaçının da belə mikrofonla, belə canlı yayınla problemi var. Elə şeylər olan adamlar olur. Ona da hörmət edir. Bir İlqar Qırıcı var. Elə yeri gəlmişdi onun haqqında deyim. Çox dəyərli və güzidə bir insandır. Möhtəşəm bir insandır. Bu Qarabağ savaşında xəritələrlə Qarabağda tankların, topların, yolları falan o qədər gözəl bilir. Hələ mən bilmirəm bizim Müdafiə Nazirliyi niyə o İlqar Qırıcını götürüb orada baş qərargahda bir möhtəşəm bir işlə təmin edir. Çünki o bizdə milli adamlara yer. Mən İlqar Qırıcı ilə danışdım. Ay Allah, o qədər mütəvazı. Deyə bilməzəm. Vallah mənim kamera problemim var. Yəni mən var elə necə danışım? Elə adamlar var, başa düşürük. Amma bu millətə dərs deyən akademiklər var. Gəlin danışın. Gəlin, çıxın, millətin bu sözündə, millətə yol göstərin, bizim kimi uşaqların əlində qoymuyor bu millət. Biz ona xidmətçiyik ki, bu efiri ona görə açmışıq ki, başımıza bir qan çanağı alıb ona görə gəlirik ki, siz danışasınız. Bəli. Siz özünüzü qoruyursunuz, bizi də qoyubsunuz qılınçların əlində. Gəlin, siz də Bəxtiyar Vahabzadə kimi gəlin yanımızda oturun. Bəli. Gəlin, Vahid Əhmədov kimi burada oturun, ortamızda oturun. Sirus Təbrizli. Rəhmətli Sirus Təbrizli bizdən getdi. Sirus Təbrizli bizdən getdi.